kofemanlar artır ölkəmizdə getdikcə. Yəni, gəlin etiraf edək ki, əvvəl bu qədər deyildi. Və getdikcə insanlar kəşf edirlər kofeləri, fərqli növlərini və başlayırlar kofeni daha çox sevməyə. Daha doğrusu, aydınlaşdırırlar özləri üçün nə qədər kofeni sevirlər. Amma gəlin ümumiyyətlə biz aydınlaşdıraq. Kofe içəndə insanın bədənində nələr baş verir? Bu məsələni gəlin bir aydınlaşdıraq ki, insanlar niyə sevirlər kofeni? İlk öncə bizi dəvət etdiyin üçün hər birinizə sağ ol deyirik, təşəkkür edirik. Ümumi komandamız, başda rəhbərliklər olmaq şərtilə. Kofe. Əslində, bu çox qədim bir mədəniyyət olduğundan bizim ölkəyə yeni-yeni gəlir, inkişaf etməkdədir və belə fikirləşirəm ki, kofe sahəsində öz sözü demiş insanların köməkliyi ilə biz bu mədəniyyəti daha da yüksəldirik, inkişaf etdiririk və siz özünüzlə bayaq vurğuladığınız kimi insanlar artıq kofeman olublar. Yəni, əvvəl kofeni içirdilərsə sırf bir içki kimi, amma indi həqiqətən görürük ki, içəndə nə içirlər, niyə içirlər, haradandır, tərkibi nədir, bununla maraqlanırlar və bu doğrudan da sevindirici haldır. Və fikirləşirəm ki, bu bizim uğurumuzdur. İlk öncə, kofe. Kofe gilə meyvədir. Yəni, gilə meyvə olduğu kimi onun tərkibində turşuluğu olur. Bu normaldır. Çoxları fikirləşir ki, kofe acı olmalıdır, kofeini daha çoxdur, kofein isə təzyiqə zərərlidir, yəni təzyiq qalxa bilər, bəlkə ürək xəstəlikləri olmaz, yəni ürək xəstələri üçün. Fikirləşirəm ki, bu yanlış bir fikirdir, yanlış məlumatlardır. Bəli, kofe, necə ki, kofeinli var, kofeinsiz var. Kofe içənlər, yəni düzdür, kofeini olanlarda, yəni bu deməkdir ki, ürəkdə nəsə bir, hansı bir orqanizma ziyanı var, xeyr, əksinə əhvalı yaxşılaşdırır, günə enerjili başlayırsan, yenə də çoxları, məsələn, gecə növbəsi olanlar deyirlər ki, bizə tünd kofe lazımdır, çünki biz oyaq qalırıq. Bu, yenə də psixoloji insan özünə yeridir. Əslində, kofenin hələ bir xüsusiyyəti yoxdur. Təbii ki, individual olaraq orqanizmdan asılıdır. Əgər siz kofeni içirsinizsə və fikirləşirsinizsə ki, biz bu gecə yatmayacaq, daha enerji olacaq, bu əslində tam doğru bir fikir deyil. Çünki kofenin içindəki həmin kofein insanın beyninə birbaşa işləyir və əgər beyin daha çox orqanizma güc gəlirsə, sizi kofe yatızdıracaq. Daha çox yorğunluq hiss edəcəksiniz, sizi yuxuya aparacaqdır. Mənə bax, maraqlıdır ki, mən kofeni içəndən sonra dərhal yuxum gəlir. Onda sizin beyniniz, yəni sizin şuuraltınız daha çox inkişaf edibdir və o sizə siqnal göstərir ki, sizi süni yolundan oyaq saxlamaq istəyirlər. Amma əgər, yəni, yenə də bu individual bir yanaşmadır. Hər insanda kofe, kofein öz tərkibində gətirir, yuxu gətirir, rahatlıq gətirir. Əslində, bu sevindirici haldır, çünki hər insanda bu belə olmur. Yenə də dediyim kimi, kofein öz işini görürsə 50%, 50% də insanın öz orqanizmi və şuuraltısı. Məndə isə elə deyil. Məndə isə elə deyil. Mən kofe içəndə yuxudan ayılıram, çünki səhər tezdən ona görə birinci elədiyim iş kofe içməkdir. Və axşam, misal üçün, yatmamışdan yaxın saatlarda kofe içsəm, yuxu mənə çətin olur, yata bilmirəm, çünki məni kofe oyandırır. Və bəs nə baş verir ki, mənim bədənimdə belə deyək, şəfanın bədənində yox, bəlkə istəyərsiniz buna siz cavab verəsiniz, Rəşad. Nə baş verir mənim bədənimdə ki, mən kofe içəndə ayılıram və axşam kofe içəndə yata bilmirəm? Baxın, ilk növbədə o psixoloji bir şeydir. Yəni, psixoloji bir təsirdir. Misal üçün, insan bizə bir çox insanlar yaxınlaşır, deyir ki, misal, var arabika və robusta var. Və deyəndə ki, misal üçün, sizdə 100% arabikadır, onda turşu olacaq. Yəni, birbaşa özünü o turşuluğa hazırlaşdırırlar. Yəni, elə bir kofelər var ki, balanslaşmışdır. Yəni, dadı. Həm turşuluğu, həm acılığı, həmçinin də şirinliyi. Kofein birbaşa energetik kimi ürəyə təsir vermir. Yəni, ürək döyüntüsünü artırmır və s. Kofein beynə birbaşa siqnal verir və yorğun olan hüceyrəri bloka salır. Yəni, o həmçinində kofein elə bir elm tərəfdən zəhərdir. Yəni, onun da içəndə, yəni ən az kofeini içəndə bilməlisiniz ki, nə qədər kofe içirsiniz, hansı kofe içirsiniz, tərkibində nə qədər kofein var. Misal üçün,
belə mübahisə eləyəndə arabikada qat-qat azdır kofeini. Eynən şəkildə dekaf kofelər var, yəni kofeinsiz kofe. Yenə də, misal üçün, insan özünə məxsus bir kofeini seçir. Tapmalı. Və, bəli. Sanki bir ətir kimi. Ətiri necə özünə uyğun seçir? Bəli, bəli, bəli. Bu daddır. Yəni, dad olaraq hər kəsin öz dadı var. Yəni, hər insanın öz, belə deyək, ağız dadı var. Və biz deyə bilmərik ki, misal üçün, bir kofe yaxşıdır, o birisi kofe pisdir, daddıdır və dadsızdır. Yəni, də incidir oldu.